Bu Azərbaycan xalqının çörəyin tamına çəkmək və Azərbaycan xalqının müqavimət ruhunu öldürmək, Azərbaycan xalqını dövlətin idarə olunmasında, hakimiyyətin formalaşmasında iştirak limitini tamamilə sıfır endirməkdən ibarətdir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə Həb Ali Məclisinin sədri, Borçalı İctimai Birliyinin rəhbəri Zəlimxan Məmmədlidir. Zəlimxan bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Zəlimxan bəy, bilirsiniz ki, ölkədə ciddi şəkildə bağlaşma prosesi gedir. Hökumət kommunal xidmətləri qaldırdı, ardınca isə indi də dövlət rüsumlarını qaldırır. Haqq Ədalət Partiyası hökumətin bu iqtisadi siyasətini necə dəyərləndirir? Təbii ki, biz hakimiyyətin mahiyyətinə baxsaq, baxarıq ki, millətdən, onun dəyərlərindən xeyli uzaq təfəkkür Azərbaycanın təəssüf hakimdir. Azərbaycanı idarə edənlər oliqarxlardır. Azərbaycanı idarə edənlərin oliqarx mərhələsinə çatması dövlətin büdcəsi hesabına və Azərbaycan xalqının cibi hesabı oldu. Və deyim ki, Azərbaycanda bir nəfər də olsun öz hesabına ciddi biznes quraraq milyonlar qazanan var, onu deyə bilmirəm. Daha çox məmurlar zəngin hesab olunurlar, amma məmur zəngin olmalıdır, məmur sadə olmalıdır, təvəzzükar olmalıdır. Millətin dərdinə ağırmalıdır, amma bunlarda ağırlayan sifət yoxdur. Parlament olsun, hökumət olsun, müvafiq qurumlar olsun, bir dənə də icad eləyiblər, tarix şurası. Bəli. Bu haradadır, hansı qaranlıq otaqdadır, nə qədər möhtəşəmdir, prezidenti saymır, belə çıxır, hökuməti saymır və yaxud da prezidentin, hökumətin verdiyi təlimatları yerinə yetirir. Bu soyğunçuluq siyasətidir, bu bir. Bu, Azərbaycan xalqının zəngin olan təbii ehtiyatlarının Azərbaycan xalqına verilməsini qıymayan bir zəhniyyətin əsarətində olduğumuza işarədir. Bu iki. Və ehtiyat fondları var, neft fondu var, başqa fondlar var. Bu fondlar niyə işə düşünür? Və yalnız kasıb zümrənin cibinə mi girməlidirlər? Və biz dövr mətbuatda zaman-zaman sədrimizlə, mən də digər funksionerlər də çıxış edirik. Partiyanın mövqeyini ifadə eləmişik. Bu, təbii ki, bir mənalı şəkildə antimindir bir yanaşmadır. Azərbaycan xalqını çörə imtihanına çəkmədi. Hansı ki, düşmənlər də bunu etmirlər. Hansı ki, əsir də düşsən, sənə bir tikə çörəyi vaxtında verirlər. Bu, Azərbaycan xalqını çörə imtihanına çəkmək və Azərbaycan xalqının müqavimət ruhunu öldürmək, Azərbaycan xalqını dövlətin idarə olunmasında, hakimiyyətin formalaşmasında iştirak limitini tamamilə sıfır endirməkdən ibarətdir. Azərbaycan xalqının həm də bu süni şəkildə bir cərəyan var. Gərginliyi artırmaq və gərginliyi artıranda ola bilər ki, yekun nəticədə hər hansı bir formada siyasi məqsədə çatmaq üçün bir sıra proyektlər işə düşsün. Qorxulu proyektlər də ola bilər, siyasi proyektlər də ola bilər, ilhaq vadi modelləri də ola bilər. Azərbaycanda xalqın qəzəbini görürlər və bu qəzəbdən xilas olmaq üçün üçüncü bir qüvvənin Azərbaycana dəvət olunması və yaxud da daha üst qatda Azərbaycanda bu xalqın düşünən beyinlərinin sıradan çıxarılması istiqamətində addımlar da atıla bilər. Biz bütün hallarda bunu millətin iradəsinə uyğun olmayan və hətta bizim deməli 8 noyabr Şuşanın il dönümü ərəfəsində insanları sevindirmək lazım idi. Əmək haqları artırmalı idi, pensiyalar artmalı idi, qazi ailələrinə 80 manat yox, 1000 manat verilməli idi, şəhid ailələrinə daha üst qatda müavinətlər verilməli idi, ehtiramlar göstərilməli idi, müəllimlərə, həkimlərə. Niyə görə biz qələbə eyforiyasını yaşayırıqsa, yalnız deməli küçələrin bəzəməkdən ibarət deyil, yalnız deməli prezidentin poz verməsindən ibarət deyil qələbə. Qələbə bu xalqın qanı ilə əldə olunan qələbədir. Qələbə o günləri istismar olunan təbəqənin evlatlarının hesabı olubdur. İstismar olunmaq ki, orta təbəqədən aşağı kasıb təbəqənin uşaqları idi döyüşənlər. Bunun fərqində olmalıyıq. Ona görə də biz bunu bir mənalı şəkildə qırıyır. Antimilli hesab eləyirik və o cümlədən hakimiyyətdən bu cür siyasətə son verməyi tələb eləyirik. Bu bizim siyasi parti olaraq siyasi bəyanatımızın əsas tezisidir. Amma görünür ki, daha ciddi proseslər üçün bir mərhələlər yaşamalıyıq. O mərhələdən olar ki, biz hakimiyyəti
ya milletin yolunu getirmeli, ya da yola salmalıyıq. İki yoldan biri kalır Azərbaycan xalqının karşısında. Dediniz ki, üçüncü qüvvənin dəvət olunmasından söhbət gedir Zəlim xan bəy. Üçüncü qüvvə deyəndə hansı qüvvələr nəzərdə tutursunuz ki, onu Azərbaycana dəvət ediblər və yaxud edəcəklər? Azərbaycan hakimiyyəti, yəni ki, millətin, xalqın iradəsinin ifadəçisi deyil. Bu verməli belədir. Basqa burada rol oynayır, 5-ci qalın. Prezident aparatı nazır kabinetindən tutmuş parlamentə qədər, yerli icra hakimiyyətlərinə qədər, hətta bələdiyyələrə qədər, bələdiyyələrə qədər, baxmayaraq ki, bələdiyyə təsirsiz, dolara qədər, doların təsir imkanları var. Azərbaycan elm ocağı olan, sayılmalı olan akademiya, bir növ, onun gibi oldu. Azərbaycanda kifayət qədər QHT sektorunda olsun, ictimai sektorda olsun insanlar var. Hətta siyasi partiyalarda, mediada olanlar var, dırnaq arası o xətti yeridənlər. Fikir verin, günü-gün orta çağır, heç hənanın yeridirmi? Çingiz Abdullayev Rus dilində yazır, Rus dilində düşünür, Rus kafasıdır. Və Azərbaycan xalqında da ümumiyyətlə görməyə göz yoxdur bəlkə də. Bəli, mən elə o məsələyə toxunacaqdım. Yəni, birinci Qarabağ savaşı olmayıb deyir, utanmır. 18 min şəhid vermişik. Bu qədir qəhrəmanlıq tariximiz olur. Sovet qoşunu çıxartmışıq. Və könlü özünü müdafiə dəstələri olubdur, o kəsb olan uşaqları olub, o qəhrəman uşaqları olub. Onun içində olanlardan biri də mənəm. O cümlədən bir tərəfdən də bizim dostlarımızdan biri, birdən-birə hənanın yeridirmi ki, İrana pas verir. Azərbaycanın, bütün Azərbaycanın idealı açıqdan. Bütün Azərbaycanın idealı sən demə, Ermənistanın bütün böyük Ermənistan xüyası kimi amatörüz bir şeydir. Çox axma. Yəni, bunlar məqsədlidirlər. Bunlar bir mərkəzdirlər, o mərkəzdən atılan tezislərdir, ictimai rəqiqləri yayındırmaq üçün. Və o cümlədən flankəsin konkret aldı 5-ci kolonun rəhbərlərinin, onların abilərinin, belə götürək, boynu öymək deməkdir. Və bizim düşmənlə dostu ayrı deməkdə cəmiyyətdə bir ciddi fəsadlı bir vəziyyət yaratmağa hesablanan bir şeylərdir. Mən təbii ki, burada Rusiyanın ciddi şəkildə təhlükə mənbəyi görürəm. Rusiyanın 5-ci kolonu artıq hərbi dayağı da var Qarabağda və o Azərbaycanın tabi deyil, Azərbaycan hakimiyyətini saymır, Azərbaycan xalqını saymır, Azərbaycan suverenliyi saymır, Azərbaycan konstitusiyasını saymır və bu qüvvə ixtiyari bir formada Azərbaycanın təhdid mənbəyidir və mövcud hakimiyyətin parlament seçkilərindən sonra gəldiyim qənaət budur ki, yəni 8-9 fevral seçkilərindən sonra bu parlamentdə ixtiyarı aldı Azərbaycanın milli maraqlarının əleyhinə qərar vermək qüdrətindədir. Qüdrətindədir. Bunlar nə olar ki, gərginləşən ərəfədə hakimiyyət nəfinə, oliqarxların varlığı nəfinə, Azərbaycan dövlətinin, Azərbaycan bayrağının qurban verilməsinə qədər şərəfsizliyə alata bilərdir. Hakimiyyəti yola salmaqdan söz açdınız, Zəlim xan bəy. Hakimiyyəti yola salmaq üçün müxalifətin partiya olaraq sizin partiyanın bir qüdrəti gücü var mı? Bəyim, təbii ki, hakimiyyət güclüdür. İqtisadi resursları, yəni ideoloji bir şeylər yoxdur. Yəni millətlə çox aralıdırlar. Məhəmməd Ərəf, əzələn güclü olmaları Məhəmməd Ərəf Üstadə, Atatürk, Elçilər bu yollarda olardılar. Bu yoldan çox uzaqdılar. Hətta onların əleyhinədir. Hətta onlara düşməndilər, hətta dilimizə düşməndilər, öz dilimizə danışırlar. Yəni, məmurlar, prezident aparatı tutulmuş hər tərəfə bir-birindən rus dilində danışırlar. Uşaqlar rus məktəblərində oxuyurlar. Bu adamlar bizlik deyirlər, rusofillərdir günlər hakimiyyətdə. Və biz ona görə, Haqq-Ədalət Partiyası yeni yaranan partiyadır. Təbii ki, Milli Azadlıq Hərəkatı dağıldı, partiyalaşdı, pasiyonlar enerji tükənir. Partiyalarda və partiyalarında 30 ilə yaxın başından basılır. Basırlar ki, boy verməz. Mediyamız deyilirlər, qələmi sındırılmış adamlarla doludur. Qələmi sındırılmış, ümumiyyətlə, zərdabı ruhunu ciddi şəkildə ayaq altına almışıq, alıblar. Və bunu əksini mənə ispat eləməyə çalışsınlar. Ona görə də partiyamız düşünür təşkilatlanmaq. Bir, təşkilatlanma işimiz davam edir. Alternativ qoymalısın. İkinci, siyasi partiyalarında məsələt təşkilərimiz artıq başlayır. Və baxıram, asan prosesdə deyil, kifayət qədər çətin prosesdir. Kifayət qədər ələ alınanlar var, ələ baxanlar var, idarə olanlar var. O kolonlar, bu kolonlar və buranın özündə bu zəhniyyət, ümitsiz olan zəhniyyətləri siyasi partiya adıyla özünə alət edirlər, QHT adında özünə alət edirlər, media adında özünə alət edirlər. Bu günləri
Bir zamanlar Azərbaycan Xalq Hərəkatını oynadan media orqanı bu günləri bu hakimiyyətin boynu oxşuyur və Səs qəzetinin bir zamanlar tutduğu mövqədən də axmaq bir mövqə tutur. Yəni bu bizim reallığımızdır ki, rəqibin bu qədər antimilli resursları işə düşüb. Biz düşünürük, xalqımız protest elektoratıdır. Xalqın mütləq əksəriyyəti protest elektoratıdır. Ziyalılarımız var, müəllimlər var, həkimlər var, bunlar protest elektoratıdır. Bunlar baxırlar ki, yəni bu hərbi rejim və ya da polis rejimində dinəni zədəliyirlər, çörəyindən eləyə bilirlər, sakit durmaq o deməkdir ki, bunları yatırlar, yatıb eləmirlər. Təhlil eləyirlər, analiz eləyirlər. Biz hesabımızı götürürük. Biz alternativ güc mənbəyini yaratmalıyıq və ağıllı olmalıyıq. İndiki zamanda Azərbaycanda tək nisbi götürəndə urvat sahibi dövlət başçısıdır. Və onun səlahiyyətləri var. Onun imzası xeyirlə şərin arasında oynayır. Oliqarxlar şər mübədirlər. Oliqarxlar şərin təmsilçiləridir. Yeri gələndə millətin əleyhinə imza yetirə bilirlər. Yeri gələndə cinayətkarı buraxdıra bilirlər. Yeri gələndə milyonlarla vəsait yiyib, deyirlər ki, xəstəliyi var, ona görə azad edir. Amma bu qədər siyasi məhkus var Azərbaycanda. Yəni, bu oliqarxlar, biz isə o imzanın xeyirlə şərinə bir xeyir tərəfdəyik. Yəni, biz xeyirə işlətmək üzərində düşünməliyik. Prezidentlə, konkret Yeni Cümhur Partiyasının sədridir, dövlətin başçısıdır. Biz onun tək ümid olaraq, onun cəsarətinə, iradəsinə arxayınlıyıq ki, bizim bu dəqiqə apardığımız işin yekununda formalaşacaq siyasi güc mərkəzi ilkin etapda ağrısız keçid yolunu ortaya qoysun. Zaman-zaman da təqdim eləmişik. Etimad hökumət ideyasıdır və ya da fərqli bir şeylər varsa, dövlət başçısı ilə onu müzakirə eləməyin tərəfdarıyıq. Bizim partiyanın sədri də müraciət elədi. İlham Əliyev Azərbaycanın problemlərini müzakirə eləməyə hazır. Bunu dedi. Yəni artıq biz artıq o tanıyırlar bir-birini. Bir ailəvi yaxın olublar, filanlar olublar. Bu tarixdir. Mən elə gəlir ki, bax, bu bir jestin özü bir müsbət bir şey verəcək ki, biz nəhayət İlham Əliyevin özünü də, İlham Əliyevin karyerasını da, İlham Əliyevin keçmişini də, gələcəyini də qorumağın yollarından biri milli qüvvələrlə bu bizim qoyduğumuz paketə uyğun olaraq yaxınlaşmaq və Azərbaycan xalqının iradəsini söykənərək xarici qüvvələrə qarşı dirəniş yolunu müəyyən eləmək, platformunu ortaya qoymaq və o cümlədən dünyanın sivil hissəsinin söykəndiyi demokratik keçidin əsaslarını qoymaq. Bu, budur. Əl-əli verməlik, etimad olmasa bəyə, oliqarxiyanın fəlsəfəsi nədir? Etimad yoxdur, qütüləşirlər. Hər ikisi bir-birinə nifrətli olurlar. Azərbaycan cəmiyyətində bu infaktik olaraq elədir. Biz onu nə edəməliyik? Etimada yaxınlaşdırmalıyıq. Biz hakimiyyətlə, müxalifət arasında masa müəyyən eləməliyik. Biz masa təklif edirik. Masada oturaq müzakirə edirik. Bunun bir yolu adam balası kimi bir-birimizi eşidək və bu müraciət edən partiyaları qəbul elə, dəvət elə, müzakirə eləyək. Ya həll olar, ya yox olar. İkinci bir məsələ, bundan sonraki dönəmdə anlaşırıqsa nə gözəl, Yeni Azərbaycan Partiyası, onun sədri İlham Əliyev və bizlər bir memorandum imzalayarıq. Azərbaycanın milli məsələlərində bir yer olacağıq, təhlükəsizliyini bircə qoruyacağıq, demokratiyaya bircə keçəcəyik, bir-birimizə saygılı olacağıq, siyasi institusional quruluşun inkişafı üçün öhdəlikli olacağıq, bir-birimizin varlığımıza və ya da bir orta tədbirlər keçirəcəyik, bir-birimizə istişmək üçün müxtəlif variantlar var ki, hakim komandaya etibar elədiyi, prezidentin etibar elədiyi komandayla biz mütəmadi görüşlər keçirək, dəyərli masalar, diskussiyalar, beynəlxalq konferanslar və nəhayət biz yaxın 2 ilin, 3 ilində Azərbaycanı demokratik dünya daşıyaq. Və bu bizim çıxış yollarından biridir. Və ikinci bir variant qalır ki, protest elektoratı zəlzələdən, vəlvələdən və yaxud da o oliqarxların qara kapitalından partiya bilər, hərəkətə gələ bilər, bu qorxuludur, bu vətəndaş müharibəsində də gedə bilər, bu sürələrin yox olmasını da aparıb çıxarda bilər və hətta dövlətçiliyimiz də təhdid altına düşə bilər. Biz birinci variantı mötədil yanaşmayla, ehtiyatlı yanaşmayla hakimiyyətin gördüyü müsbət şey varsa onu deyəcəyik, mənfi şey varsa onu deyəcəyik, tənqid eləyəcəyik. O da bizi görməlidir ki, bu qüvvələr sağlam qüvvələrdir. Bu qüvvələrin əməkdaşlıq Azərbaycanda daha gözəl sabahlar vəd edir. Ona görə də bizim məsələn təklif elədiyimiz budur. Bizim təki özümüzə qalsa ki, bir 5000, 10000 üzvümüz var, tutaq ki, yeni partiyadır. Yox, ondan buralara qalib gələ bilməzsin. Burada arxayın olacağın xalq olacaq.
o protest elektoratı olacaq, ona ağılı yönəltmə olacaq, onu dinç quruculuğa istiqamətləndirmək olacaq. Yəni onun enerjisi dağılıcıdır. Yəni aşağıdan başlayan bir şey dağılıcıdır. Əllə keçənləri emosionaldır, bura yığılıblar. Əgər qazi qan ağlayırsa, yeri gəlində şəhid ailən intihara cəhd edirsə, qazi döyülürsə, qazi döyülürsə, küçədə sürüklənirsə, şəhid anaları sürüklənirsə, bu bir nə deməkdir? Bu milləti tanımadılar, bu milləti bir zamanları o quduz bir şeylə, emosiyayla cumhur qabağına çıxan ya alt üst eləyə bilər. İnqilab tarixlərində bu şeylər var. Onu da körükləmək istəyən İran da ola bilər, açıq deyirəm bu, neti budur. İran da ola bilər, din adında bu girib bura, radikal dini cərəyanlar var ki, müxtəlif, sakitcə dururlar, onları maliyyələşdirə bilər. Rusiyada burada 5-ci kolonunun başqa bir stimullar verə bilər. Nə olar? Bizim dövlətçiliyimiz heyf eləyərik ki, biz deməli 82-ci ildən bu tərəfə keçdiyimiz şərəfli bir tarix var, bu tarixi alt üst eləyə bilər. Bunu istəyən düşmənlərimiz olar. Ona görə rəvac vermək üçün buradan da cənab prezidentə bir müraciətimdə mən Ali Məclisin sədri olaraq, partiya sədrinin iddiasına uyğun olaraq və ayın biz tərəfə bax. Yəni ayın bu siyasi qüvvələrə, milli qüvvələrə, tarixinə bax, tərcümə halına bax, bu insanlar mən masa arxasında oturmağa əksilik bilməm, o sənin ucalıqlarından biri olacaq. O masada davamız Zəlim xana onu ver, bunu ver, bunu ver, olmayacaq. Millət üçün bu şeylər gərəkir. Cənab prezident, biz də bunu təklif edirik, əl-ələ verək. Etimad göstər bizə. Sənin varlığını tanıyırıq, sənin postunu tanıyırıq. Növbəti seçkilərə qədər Azərbaycanda hakimsən. Amma həm də bizə güvən ki, səni təzyiq rıçaqları işləməsin. Biz Azərbaycanın üzərində bu günləri mövcud olan şanslar var. Türkiyə ilə münasibətlərimizi daha dərin qatda qura bilək. Türkiyə ilə birisi müqavilələr bağlanmalıdır. Bunu eləyək. Bəlimizi tutan heç tutan var. Moskvadır, tutan var Tehrandır. Onlara baxmayaraq. Biz deyirik, içəridə xalqın gücü, siyasi qüvvələrin gücü və prezidentin gücü bir yerdə onlara direniş göstərmək, hətta yenmək gücündədir. Zəlimxan bəy, partiya olaraq Prezident İlham Əliyevlə birləşməyin tərəfdarısınız. Əməkdaşlığın tərəfdarısınız, bəli. Ancaq o qeyd etdiyiniz protest elektoratı adətən sosial şəbəkədə qeyd edirlər insanlar ki, bu bağlaşmanı Tarif Şurası yox, Prezidentin əmrindən yerinə yetirilir. Tarif Şurası kimdir ki, deyənlər var. Bu halda bu əməkdaşlığın tərəfdarı olmanınız nə dərəcədə doğru? Aydın bəy, biz inkarçı mövqədə dayanalıqsa, ənənəvi səhvlərimizi buraxacaq, elə beləcə davam edəcək. Yəni, tarixən bunun prosesin içində olmayacaq. İnkarçı mövqə Azərbaycan cəmiyyətində, oliqarxik cəmiyyətin qurulmasının düsturudur. Bu da prosesdə gedir və onda da maraqlı olan yalnız düşmənlər, itirən millətimizdir. Biz, təbii ki, prezident, mən belə bir yazım var idi burada masanın üstündə, kimə təpinir, onlar boy verir. Kimə hədəf götürür, barmaq silkələyir, boy verirlər. Öz bildiklər deyirlər, hətta biz qımışırlar belə, bunu saymırlar. Amma bu reallığımızdır. Prezident bu şeylərə görə birbaşa məsuliyyət daşıyır. Prezident bağlığa görə də, kadrların idarə etmədə qüsurlara görə də, kadrların, harınlamış kadrların, dünən bığlı olub bığını qırıqdıranların məsuliyyətini daşıyır. Azərbaycan büdcəsini tarmar eləyənlərin məsuliyyətini daşıyır. Azərbaycan hələ prezidentin özü deyir, soxarına deməli, bizim zəngin, azalı, deyir, bunlar hələ dövlət büdcəsini yük kimi bilirlər, deyir. Sən təsəvvür elə, hara gedir bu pullar? O gələn gəlirlər, hara gedir? Kimin ciblərinə gedir? Yəni, bunların niyə yerinə tərk edə bilmirlər? Demək, burada bir axmaq bir şəbəkə var. Azərbaycan aksioner cəmiyyət kimdir? Bu arada Cahangirin şəbəkəsi bunun arxasında kim durur? Yuxarıda. Bizdə yox, yuxarıda. Kremlində kimdir görəsən? Onun yuxarında, onu tapışırıq dəyin. Və yaxud da... Üzüstüyəm, Cahangir qeyd etdiniz, onun Moskvada şəbəkəsi başında duran ola bilərmi ki? Yəni, Azərbaycan prezidenti olduğu halda. O adam antropoloji quruluşuna görə də, davranışına görə də, əxlaqına görə də, ümumiyyətlə Azərbaycanın yanaşmasına görə də, orada bir gündə işləmir. O qədər yanaşlı bizim oğlanlar var ki, cəmkinində. Erdoğan onu ələ salmadı, Azərbaycanda idarə etməni ələ salmadı. Onun bığına kişini sataşarlar. Bığının nə işin var sənə? Hətta mən, üzr istəyirəm, dəlləyə gələndə də bığımı özüm düzəldirəm, qoymuram o əldə etsin. Yəni, bu Azərbaycan mentalitet deyil, bu qaydadır. Bunu nəyə saxlamışsan burada? Türkdür, yox. O artıq məsxəriyə qoyur, o da gürür, hırıldayır. Bu adamlar çoxdan yox olmadı, bunu deyən var.
Hatta ben onu tarixen de bilirim ki, Azerbaycan'ın idare etmesinin Moskva'nın daireleriyle bağlıdır. Mənim özüm Xətayla rica hakimiyyatım, başçısı olanda burada materiel ehtiyatları nazir var idi. Onun demeli işten azal, Namik Əliyevdi, yani adı, eğer səhv eləmirəmsə. Onun işten azad olunmasına mən rayondayam, materiel ehtiyatları ilə bağlı və Qorq avtomobil zavodunu mənə telefonqramla gəldi. Bu tarixdə mən icra başçısı olaraq nomenklaturayam falanam. Və məsələ qoyuldu ki, Namik Əliyev yerinə bərpa olunmayana qədər Qorq avtomobil zavodundan deməli bura mal göndərilir. Podstavka ne budur? Yəni rus dilində belə. Böyle belə telefonqramı mətni. O dərəcədə, hətta milli hökumət idi. Bu dərəcədə baskılar var. İndi özündə isə bunlar onların əlbirdilər, eynidirlər. Bu məsuliyyət, bahalığın da məsuliyyəti onun üzərindədir, naqisliyin onun üzərindədir, seçki sistemini düzgün qurmamaq da onun üzərindədir, siyasi institusional quruluşu bu kölə vəziyyətinə salmaq da onun üzərindədir və rəqiblərini təqib edib bütün resurslarla onları sıradan çıxartmağın məsuliyyəti onun üzərindədir. Amma yenə də məsuliyyəti də odur. Yəni alində imzalan da odur. Başqa parlamentlə heç nə həll edə bilmir. Hökumətlə heç bir şey edə bilməz. Mən dediyim məsələlər var. Qlobal Azərbaycan xalqına fayda verəcək. Onun səbəbkarı, başında duran bu işlərin məsuliyyət daşıyan da dövlət başçısı prezidentdir. Ona görə biz prezidentli dövlətik. Yəni parlament olsaydı. Əslində özüyən bu cür dövlət doğudumu? Bir nəfərin üzərində olsun bütün məsuliyyət. Bir nəfərin üzərində, hətta prezidentli hakimiyyət olsa da bir nəfərin üzərində olmalı deyil bəy. Parlamentin demokratik olarsa, hökumətin hesabatlı olacaq. Nazirlərin hesabatı olacaq. Daxili İşlər Nazirindən tutmuş müdafiə nazirin hər zaman parlamentdə onu çarmıxa çəkiləcək. Prezidentin özü hesabatı olacaq. Amma bu günləri o qurumların o qədər anormaldır ki, o qədər xəstədilər ki, o qədər ölüdülər ki, dövlət hakimiyyət orqanı funksiyalarını yerinə yetirmirlər. Prezident tək qalır. Tək qalmağın da bəhrəsini millət görə bilməz. Onun bəhrəsini yalnız düşmənlər görə bilər. Onun özündən tək danışmaq, məsələn prezident təsəvvür elə ki, Moskva bir şey diktə edə bilər. Cənab prezident belə də bizim atanın da dostuydu, o yüzden de belə. O atar ki, yox, bizdə parlament var. Parlamentə buraxar məsələn. Hökumətə buraxar. Nəyəsə buraxar. Amma hamı da bilir ki, o parlamentlərdə, hökumətdə falan da neytraldırlar. Onlar heç bir qüdrətə malik deyillər. Ona görə tutarlar yıxasından. Bax, Azərbaycan vəziyyəti budur. Bu düşmən qüvvələri. Azərbaycanı istəməyən, dövləti ümumiyyətlə istəməyən qüvvələrin ən yaxşı tətbiq elədiyi metodur ki, tək olsun, təklə alış-veriş etmək daha rahat. Ona görə biz təkin hakimiyyətini, zaman-zaman deyil, təkin hakimiyyətindən qurtulma yolları düşünməliyik. Ola bilər biz gələcəkdə parlament respublika keçəcəyik. Ola bilər onun üzərində konstitusion islahatlarda bu məsələ önə gələ biləcəkdir. Biz təkin hakimiyyəti Azərbaycan kimi dövlətdə kifayət qədər saxlamaq çətindir. Və Gürcüstan görsən prezidentli dövlətdir, sonra parlamentə keçdi. Amma parlament çoxluq var, mübarizə parlamentdə gedir. Bu da qədabı yenə orada gedir. Bəli. Küçə də gedir, küçədə də var, amma parlamentdə gedir də var. Parlament avtoritetdir. Və parlamentdə bilirlər ki, parlamenti boykot eləmək sabahları prezidentin, prezident təsirsizdir. Deməli, hökuməti ciddi şəkildə sorun qarşısında qoya bilər. Biz ona görə, bax, bu şeylər xalqın dediyi doğrudur. O deyilənlər də doğrudur, məsuliyyəti o daşıyır. Mən deyirəm, o tarix şurasını atmaq lazımdır dənizə. Özü boynuna da daş bağlayıb atmaq lazımdır. Hansı ki, Sarqamın şəhidliyinə el elədilər, boynuna daş basıb o qəhrəmanları Xəzər dənizində boğublar. Bunları el eləmək lazımdır. Bunlara deməli, o çarmıxa çəkmək lazımdır ki, bu Azərbaycan xalqının qışın ərəfəsində qaz tələbatı artacaq, işıq tələbatı artacaq, çox yerdə işıq qazı olmayacaq, işıqdan istifadə edib qızdırmağa çalışacaqlar. Odunun yoxdur və qiyməti çıxıb kəlir çarxa, kömürü yoxdur, kömürdən istifadə eləsinlər. Bu günlərdə tarif aşağı salmaq, tarif artırmaq lazımdır vətəndaşın nəfinə. Qiymətləri aşağı salmaq lazım idi. Qiymətləri vətəndaşa əlavə kompensasiyalar vermək lazım idi. Yəni belə hallarda əlavə vətəndaşa kompensasiya verir ki, sən bunu ödəyirəm, amma bu belədir. Özdə qiyməti, neftin də qazın da qiyməti dünya bazarında artır. Maraqlı burdadır. Azərbaycan neft ölkəsidir, qaz ölkəsidir. Yəni Azərbaycanın çox tutaq gətirən bir durumdayıq. Gizli əllər, oliqarxlar, antimilli zehniyyət Azərbaycanda bu hüquqları çatmaqla məşğuldurlar. Onu da biz yenə də ittiham eləsək, sən və aralı dururuq bu cinahın bu tərəfinə, yəni vətəndaş müharibəsi, talibanlıq mı edəcəksən, neynəmək istəyirsən? Biz ağladan olaraq, bizim söhkəndiyimiz Məhəmməd Əmir Əsədənin qoyduğu xəttdir. Yox, biz yenə də anlaşma, uzlaşma modeli, yenə də onlara cəhd,
ağıllı adamların, əqilli adamların işi, idealist adamların işidir, ideya adamların işidir. Biz Azərbaycana dən üçün gəlsəydik, təbii ki, çoxdan mən millətvəkili idim, çoxdan hökumətdə işləyirdim, təkliflər olur zaman zamanlarda yox. Gəlişimin davası, fəlsəfəsi bu milləti daha firavan görmək, daha rahat yaşamasını təmin eləmək və bir demokratik Azərbaycan qurmaq ki, dünyada yerimiz olsun, dünyada səsimiz olsun, dünyada biz öyünəcəyimiz mütərəqqi bir şey olsun. Biz oliqarxlarla öyünə bilməyəcəyik, çoxların pullarını alacaqlar. Artıq biz o bir Cavanşirlə nədir, Feyziyib? Cavanşir, Feyziyib, bəli. Yəni, bu, baxırsan ki, bu utanç yətirən bir şeylərdir, bəyim. 20 milyon dollardan artıq ailə üzvlərinə məxsus pullar aşkarlanıb ki, bunların qeyri-qanuni olduğu qeyd olunur. Elə buna da sizin münasibət bildirməyiniz yerinə düşür, Zəlimxan bəy. Baxın, bu ölkədən bu qədər vəsaitin qeyri-qanuni çıxarılması bizim ölkə üçün nə qədər problem yaradır. Bu vəsait bizim ölkəmizdə cəmlənsəydi, hansısa bir müəssisəyə yatırılsaydı, insanlarımızın işlə təmin olunmasına sərf olunmazdı mı? Əlbəttə, bizim dövlət büdcəsinin 10 misli qədər oliqarxlarda pul var. Hələ 750 milyon dedilər, indi araşdırma gedəcək. Araşdırmada nələr olacaq? Prezident özü etiraf elədi, dolayı formada ki, 5% doğru ola bilər. Hər halda o da tədqiq olunmasıdır. Prezident çox həssas bir nöqtədir. Prezidentin çevrəsi, ailəsi, hamısı bizneslə məşğulluq və onun səlahiyyətlərindən sui-istifadə edəcəklərsə, icazə verir. İcazə verin, düşünək ki, sənin kızın, oğlun, abadın filan hamısı, yəni sənin səlahiyyətlərin var. Hər şey eləyə bilirsən, yox bu şeylər olası deyil. Bizim dolayı formada sən bizneslə məşğulsan, sənin ailə üzvləri bizneslə məşğuldurlar və o sənin başında duran da sənsən. Onun maddi məhsul hissəsi sənsən. Bunlar utanç gətirən bir şeylər və bizim o 10 milyar 10 dəfə büdcədən artıq vəsait, çox cəsarətlə deyirəm, yəni idarə etimi də olmuş, bu rayonda o civlərə axınan kapitalı büdcədən kənar hesaba yönəldən Zəlimxan Məmmətli dedi ki, o büdcədə nələr pullar var imiş. Mən dövlət büdcəsinin vəsait almamışam. Nə Xocalı abidəsinin qurulmasına, nə Xətayinin abidəsinin qurulmasına, nə Hacızeydan Tayyibin abidəsinin qurulmasına, nə bu qədər bu rayonda 16 kilometr iri kommunikasiya xətlərini dəyişmişik. İstilik sistemi ilə bağlı böyük işlər görmüşük. Abatlıq işləri ilə bağlı çox nəhəng işlər var. 20 min ağac əkdim, 20 min. O bir ilin içərisində. O ağaçların bu da küçələrdə qırırlar, eləyirlər, yerlərindən əl tutqalardır, tükənlər. Bunlar dövlət büdcəsində məsələt xərcləmədi bəy. Onlar büdcədən kənar hesab edir. Ciblərə gedənləri biz yığdıq dövlət, millətin nəfinə, şəhid ailələrinə, yaralı ailələrinə, qazi ailələrinə, bir əlin üstündə olub və yaxud da bunların bütün ehtiyaclarını qarşılamadı. Dövlət icra hakimiyyətinin borcuydu bu rayonda yaşayan vətəndaşlara. Və yaxud da bir əlimiz deyək ki, Zəngilanda, Cəbrayılda, Qubatılda, bir əlimiz də o tərəfdə, bir əlimiz silah tapmaq, texnikalar göndərmək, bir əlimiz orada istehkamlar qurmaqla məşğul oldu. 10 büdcədən deyildi, büdcədən kənar idi. Mən həmişə deyirdim, bu dövlət o qədər müqəddəsdir ki, onun büdcəsi müqəddəs bir sandıqdır, ona dəymək olmaz. O sehirli bir sandıqdır, o millətindir. Onu deməli, çalış cibinə salmayla ora gətirirəm. Və bu da indiki zamanda, siz dediyiniz məsələn, elm hansı səviyyədə idi? Əgər o pullar büdcəyə gəlsəydi, bizim büdcəmiz indikindən təqribən 3 dəfə artıq büdcəmiz olmalı idi. Həkimlər miskin vəziyyətdə yaşamamalı idi. Müəllimlər miskin vəziyyətdə yaşamamalı idi. Pensionerlər miskin vəziyyətdə ölümünü gözləməli ki, Allahım, bu nə olacaq? Pensioner nə deməkdir, əfəndim? Pensioner o demək ki, xəstəlik olacaq, xroniki xəstəliklər olacaq, buna dərman lazımdır, buna çoxlu pullar, əlavə etkilər, cavan adama bunlar lazım olmaya bilər. Amma bunu sən 200 manatdan, 250 manatdan yolasın, gedinlə, ölüyünlə, ölümü gözləyənə olmadı bu şeylər. Bizim deməli kasıb təqaüdçü qala bilməz, kasıb müəllim qalmamalıdır, kasıb həkim qalmamalıdır. Biz səhiyyədə islahatları elə qurmalıyıq ki, bu gördüyüm bir şeyləri dövlət ya ödəyəcək, ya da bunun təyinatını dəyişəcəksən. Elə təsərrüf etsaqlı ilə ilə pulla eləyəcəksən xidməti, neyin eləyəcəksən sən? 300 manatla, həkimləri burax ilə, tibb işçilərini 200 manatla burax ilə ki, sən orada dur, rüşvət xalura bunları deyin. Olmadı bu şeylər. Və ona görə də bugün də ağıllı qafalar hakim olarsa, o kənarda gəzən büdcədən kənar oğurlanmış vəsaitlərin dövlət büdcəsinə gəlir, millətin nəfinə istifadə edilmə şanslarımız var. Yox, biz əvvəl qeyd elədiyimiz kimi, oliqarxik modelə üstünlük verir, qütbləşdirəcəksə, bir-birimizin qanımıza susacaqsa,
adını çəkənə lənət deyəcəksə, onda o pullar düşmənlərə qismət olacaq və o pullar millətimizin əlində hökmən istifadə olunacaq. Siz bütün məsuliyyətin prezidentin üzərində olmaması üçün parlamentli respublikadan danışdınız Zəlimxan bəy. Bir partiya olaraq bu parlamentli respublikanın formalaşması üçün cəhdləriniz var mı? Həqiqətən də bu görsənir ki, çox məncə doğru model olardı ki, ölkədə bir demokratiya təmin olunardı. Təbii, biz parlament siyasi mübarizə meydanı olmalıdır. Parlamentə baxacağıq, siyasi partiyalar. Və seçilən etimad kazanan, gerçək etimad kazanan yox, təyin olunan yox. O mübarizəni orada aparacaq. Seçicilərin rəyi, millətin rəyi olacaq. Əgər bir regiondan seçilibsə, bu regionun problemi spesifik nə ola bilər? Xırda məişət şeylər ola bilər. Amma ümumi problemlər var. Deməli, ümumi Azərbaycan problemlərinin davasını orada aparır. Büdcəni yaxşı təyin edəcəklər. Büdcə təşkilatlarının ayrımlar daha ciddi olacaq. Səhiyyə ayrılan təşkilat vəsaitlər yüksək səviyyədə olacaq. Elmə ayrılan vəsait bu səviyyədə olacaq. Yoxsa elm ocağı, akademiyada işləyən alimlərimiz var, tanıyıram, çox fədikər olanlar. 250-300 manat, 400 manata alim olmaz, kişi olur. Bu tədqiqat aparmalıdır. Bunu sosial təminatlı ilə ilə, bunu əyib-üyüb oradan-buradan, deyək ki, bir grant-grant şeylərini salmayla, bunun maaşı akademiyada işləyən bizim elmi işçiləri, tədqiqatçılarımız, alimlərimizin maaşı indiki zamanda 2000 manatın üstünə keçməlidir. Bu, ən azı belə götürür, çalışır və öz beynini də ortaya qoyub bazara çıxartsa, o bazar normal olsa, o bazarın əvəzindən də bu normal yaşamalıdır. Alim çox zəngin yaşamalıdır. Alim çox zəngin yaşamalıdır. Başqa problemlərini düşünməməlidir də? Əlbəttə, bizim ona görə, məsələn, bu ideal mən dedim. Təbii ki, bizim hər zaman parlamentdə bir dövlət tipinin tərəfdarı olmuşuq, amma hətta prezidentli hakimiyyət olsa da, parlament və hüquq sistemi onun saxlayan dayaq olmalıdır. Bu sistem qurulmasa və bu sistem avtoritar təfəkkürlə, başından basılıb, sən danışma, sən danışma, yox, yenə də məşğul olacaqdır. Biz ona görə daha uyğun gələni budur, bu ideya olaraq belədir və biz ola bilir ki, gələcəkdə bu məsələni dostlarla bir yerdə, partiyamızda müzakirə edib artıq deməli onun üzərində düşür. Prezident simbolik olaraq qala bilər. Gürcüstan modeli olsun, bu modellər var, tutaq ki, bizim Avropa dövlətlərində də bu modellər kifayət qədər işləyən modellərdir və yaxud da ki, İsveç inkişaf eləmiş dövlətdir. Onların idarə etmə sistemini öyrənmək yox, öyrənmişik də, elə bir Amerika kəşf eləmirik. Sadəcə, sosial dövlət modelinə keçiddə kollegial idarə etmə, ən uğurlu idarə etmə modelidir ki, o sosial siyasətdə bütün təbəqələrin təminatını təmin eləmək üçün siyasi ideoloji zənginlikləri olan bir parlament formalaşmalıdır. Bundan ötəri öncə proporsional sistemə keçid lazım deyilmi? Bax, bununla bağlı bir iradə qoyusunun ortaya. Hətta majoritar seçki sistem olsa, deməli, yuxarıdan siyasi iradə və siyasi qüvvələrin əməkdaşlığı, o cümlədən seçki sistemi vicdan üzərində qurulmalıdır. Qarşılıqlı nəzarət üzərində qurulmalıdır, əlaliq meyarlar üzərində qurulmalıdır. Maraqlı tərəflərin nəzarəti təmin olunmalıdır ki, hətta majoritar da olsa, orada seçki sisteminin özü, ədalətli sonuca qarantılı olsun. Hüquq sisteminin mükəmməl işləməlidir, məhkəmə sistemi mükəmməl işləməlidir. Məsələn, məhkəmədə elə şeylər görmüşəm ki, baxıram ki, haradır Mozambik, haradır görəsən, cəngəliklərdə yaşayır. Çox bərbat durur. Xət ekspertizasına mənim imzalarım göndərilib, 114 imzadır. Yəni, 113 olsa mən qeydə alınırım. Xət ekspertizasınız cəmi 5 imzanı şübhəli sayıb. Xət ekspertizasınız dövlət olunurdu. Göndərilmiş ki, məhkəmədə iddia qaldırmışsa, göndərilib. Cəmi 5 imza şübhəlidir. Qalınları hamısı o eynidir. Hətta o vətəndaşların imzalarını toplayıb, bir gecənin içərisində daimi seçkəmsiz təqdim eləmişik, məhkəməyə təqdim eləmişik ki, bu imza mənim özümün, özüm çəkmişəm. Məhkəmə gedir içəri, gəlir, deyir ki, qeydə alınmasın. Deyirəm, qardaşım, bəs xat ekspertizası bunu deyil. Deyir, mənim çörəyimə aydınlanmalı, bahis olmaq istəyir. Yəni, onu tapışırıq, bunu qeyd alın. Bu, məhkəmə sistemi ölü bir şeydir. Bu, məhkəmə sistemi lotu qanunu da döyür, filan qanunu da, antik devirlərdə döyür. Bütün dünya dövlətlərində belə şeylər olmuyor. Yəni, hüquq, sən azı burada, zəlifdən orada geyib toqdur, dünya dağıtmayacaq şey. Yəni, bu, alver predmetindən çıxmalıdır ki, seçkiyir. Məsələn, parlament satılır, mandat satılır, gündə satılır, gündə haqları var, gündə icra başçıları, haqları var, planları var. Bu şeylərdən qurtulmağın yolu
majoritar da ola bilər, amma proporsional seçki sistemi siyasi institusional quruluşun dinamikası ve inkişafı için çok önemli. Yani siyasi partiyalar daha güçlü, daha güçlü kadro bazaları ile zengin olur çok siyahada artık gelecek hükümetin kontrollerini görürsen. Yani orada bir növ parlament seçkilerine ses verirse de vatandaş, eyni zamanda gelecek hükümetin tərkibini de görür. Hansı zengindirse, hep ona ses verebilirler. Biz ona göre de, mesela mütərəqqilik baxımından proporsional seçki sistemi, tamamen proporsional seçki çok önemlidir. Çok önemlidir ve biz Amerika sisteminin çok mürəkkəb ve hem de oturuşmuş bir sistemdir. Öyrənilməli bir şeyler var ki, ilkin seçkilərdir, primerislərdir, planlardır, necə olur, necə formalaşır, onun özü de bir çok unikal bir seçki sistemidir. Her halda Amerika dövlətini silkələmir. Axırda ne kadar iki ciddi siyasi sistem bir-birdən mübarizə aparır. Bir-birinə sağa meyilli, bir sola meyilli. Bu digər partiyalar var, 100 partiya, Amerika'da 2 partiya yoktur, yüzlər partiyalar var. Onlar qoşulurlar, dəstəkçi olurlar və payçı olurlar. Bunun gücünə qədər, deyək ki, bir rayonun bələdiyyə başçısı olacaq və ya da bir rayonun icra başçısı olacaq, bir rayonun vali olacaq. Bura qədər, bizim Azərbaycanda da xırda partiyalar deyirik. Ləyaqətli başçısı var, filan var, amma partiyanın sosial bazası yoxdur, kadr bazası da yetərli olabilirler. O partiyalar proporsional siyahıda olabilirler. Bir növ onların yeri aydın müəyyən olur ki, sənin gücünə uyğun olur, yerin budur. Ne olur, ədalətli bir meyyarla, deməli siyasi sistemi daşırsa parlamentdə. O baxımın proporsional seçki sistemi daha rahat ve daha cazibəlidir. Zəlimxan bəy, yəqin izlədiniz bu günlərdə hərbi prokuror Xanlar Vəliyev tərtəşindən bağlı öz münasibətini bildirdi. Həmin hadisələrdə istintak vaxtı 102 və ya 103 nəfərin işkəncəyə məruz qaldığını etiraf etdi. Baxın, bu hadisə uzun müddət müzakirə oldu. Bir müddətdən sonra ancaq hərbi prokuror buna münasibətini ifadə etdi. Niye birden birer Xanlar Vəliyev bu meseleye münasibetini bildirdi? Ümumiyyətlə, bu insanlara haksız olarak işkence verilibse, bu işe yeniden bakılmalı mı? Tabii bizim mövqeyimiz çok aydındır. Ben tabii ki bu meseleni gündeme getiren insanlara, konkret halde burada da diyeceğim, Qurban Məmmədova teşekkür ediyorum. Bu bir. Bizim olabilir ki, taktik şeylerde fərqlərimiz var, ama biz burada bir fədakarlıq elədi, ictimailəşdirdi falan elədi, ciddi şekilde tədqiqat aparır, bir növ qeyri-rəsmi bir istintaq aparır. Bu baskılar, görünür ictimai baskı, təsirini göstərir. Xanlar Vəliyev bir müddət əvvəl, ümumiyyətlə belə bir şey olmayıb, bu saxtadır, cəfəngdir demişdi. Nağıldır demişdi. Nağıldır demişdi. Amma indi isə deməli o ictimai baskı və Avropa Şurasında məruzəçinin olması. Təbii ki, Azərbaycanın bu cür məsələlərin ora çıxması arzu olunan deyildi. Bunu əvvəldən Azərbaycanda siqnal çıxan kimi artıq zərər çəkən danışır. Qabiyyətlə araşdırılmalıydı. Zabit danışır. Polkovnik danışır. Deyir, yeterlidir ki, sən artık dövlət başçısı səlahiyyətdən istifadə edib göstəriş verir, təzədən istintaq aparılma məsələsidir. Bütün məsələ, beynəlxalq qurumlara da getmir. O istintaqda ictimai nəzarət altında olmalıdır. Hökmən bu hüquq sistemi güvənli deyil. Hər bir prokurorluq da güvənli deyil. Heç bir struktur güvənli deyil. Onda ictimai nəzarət, o ideyanı qaldıran adamlar və Azərbaycanda ictimai sektorun, siyasi sektorun nümayəndələrindən bir ictimai palata qurula bilər ki, bu palatada məhkəmənin gedişinə yenidən istintaqa nəzarət edib obyektiv gerçəkliyi üzə çıxarsın. Çox cinayətlər çıxacaq orada. Azərbaycanda oliqarxiyanla, Azərbaycan xalqının, Azərbaycan ordusunun, Azərbaycan qəhrəman olanların başına gətirdiyi faciələr seriyasının ucu hara qədər gedib çıxacaq? Moskvaya qədər gedib çıxacaq, amma ondan əvvəl Azərbaycanın hakimiyyət orqanlarını silkələyəcək. Hərdən bizim 92-93-cü illərdə hakimiyyətini bir dən deməli deyir, ağıl gödəyən olan dil uzun olur. Bir dən dil uzunluq eləyirlər. Başlar, yedilər, dağıtdılar, falan elədilər. Hətta Elçi Bey hakimiyyətinin bir ildə, tutaq ki, müəyyən əyinti ola bilərdi, falan ola bilər. Bir ildə elədiklərini bunların bir məmuru bir gün deyilir. Bir məmuru, xırda məmuru var, bircə gün deyilir. Yəni bu cinayət yuvasıdır və buna görə yenə də bizim iddiamız budur. Əvvəllər də mövqeyimizi ifadə eləmişik. Təkrar istintaq getməlidir. Geniş müstəntiq qrupu bu işə cəlb olunmalıdır. Bu ideyanın müəllifləri bu işdə iştirak etməlidir. Konkret Qurban Məmmədov və onun etibar elədiyi vəkillərin bu işə qoşulmasını, müstəqil vəkillərin bu işdə olmasını, istintaqçıların bu işdə olmasını çox doğru bilirəm ki, biz artıq o cinayət yuvasını və Azərbaycanda tərtər kimi həssas bir nöqtədə bu cinayəti törədən bir cəza mexanizminin
tamamen eşit olmasına gətirib çıxarda bilər. Hər halda Avropa Şurasının bu gündəmdə geri çıxması, məhdudiyyət məsələsinin gündəmə gəlməsi də Xanlar Vəliyevin risk dəfən yumuşalması haqqında bir göstəriş var, görünür. Amma göstərişi veribsə özünü təksib eləyib. Artıq bir cinayət məsuliyyətinə cəlb olunur. Yalan ifadə vermişdi cəmiyyətə. Bəli. İndi isə o ifadəni danır və etiraf eləyirsə birbaşa ağır məsuliyyət onun üzərindədir. Birbaşa o işlərin rəhbərliyi. O həyata keçirib cinayətkarların adı da deyirlər, mən deyə bilmərəm, məhkəmənin qərarı olmadı. Mən siyasət adamıyam. Və əksəriyyəti də bilirlər, emosional bir ifadələrlə bunlar yox, o deyil. Açıq, şəffaf, məhkəmə prosesləri, istintaq, hər şey çıxacaq üzrə. O adamlar ki var, əziyyət çəkiblər, o adamlar ki var, böyük zülmlər görüblər, o adamların diri olanları var, baxırsan, qəhrəman cüssəli də artıq danışıq bitiribdir, artıq özünü idarə edə bilmir. Ekranlara baxırıq, bu adamların əksəriyyəti ciddi kompensasiyalarla təmin olmalı. Bu ailələr onun kompensasiyasının dərəcəsini də ən yüksək səviyyədə məhkəmələrin qərarları müəyyən olmalıdır. Zərər çəkənlər, zərər çəkmişlər göndərilməlidir qazamata, daha doğrusu zərəri o bahis olanlar. Amma zərər çəkmişlər isə bəraitini alıb, həm də ciddi deməli müavinətlərlə ailələr ən azı bir mənəvi rahatlıq üçün bunu olmalıdır. Bu proses ona getməlidir. Onun arxasında hər bir nazirlikdə olacaqdır, onun arxasında Respublika prokurorluğu da çıxacaqdır, onun arxasında prezident aparatı da çıxacaqdır. Elə belə deyil, bu öz başına olmurlar bunlar. Bir şəbəkə var, o şəbəkə çıxacaq üzrə. Ağırdır və biz ona görə deyirik ki, o səlahiyyətlinin xeyr tərəfində duran bizlərik, onun xeyrə işləməsini istəyirik. Azərbaycan bu cəngəlliklərdən qurtarmaq üçün cəsarət göstər, iradə göstər. Ədalət Vəliyevin qapısının ağzından bu halifəti çox saxlama. Kimə pay verəcəksin, Allah şahan deyilsin, verin ama onda bu vərdiş eləmişik. Bu payları da ayrı ilə. Bu müxalifət partilərinin normal əməkdaşlığı üçün maniyələr etməklə. Artıq maniyə cəhdləri var. Getməyin, gəlməyin, görüşməyin, eləməyin. Yəni bu cür eybəcər bir şeylərə bunun bir sonu olacaqdır. Və bu cür Azərbaycan xalqından davranmaq, Azərbaycan siyasi sisteminə bu cür davranmaq ən böyük, özü elə deyək ki, bir obrazı götürək, şifahidir, ritual deyim ki, böyük cinayət, böyük bir xəyanətdir. Çox sağ olun, dəyərli müsahibət üçün təşəkkür edirəm. Sağ olun.